Şəhidlər ölməz, vətən bölünməz. Uğrunda igidlərin canından keçdiyi vətənin bütövlüyünün 3-cü ili və bayraq günü bir zaman xalqımız üçün əl çatmaz olan Laçında qeyd olundu. Bayram səhər saatlarında müzəffər ordumuzun əsgərlərinin bayraq meydanından başlayan zəfər yürüşü ilə start götürdü. Prezidentin xüsusi nümayəndəliyi, Bakı Abadlıq MMC-nin, eləcə də hüquq mühafizə orqanlarının əməkdaşları və bu il yurd yuvasına qayıdan Laçın sakinləri Şərqi Zəngəzur iqtisadi rayonuna daxil olan Laçında baş tutan yürüşdə hərbçiləri müşayiət etdilər. Böyükdən kiçiyə hər kəsin qürurla iştirak etdiyi yürüş seyrangah adlanan ərazidə yekunlaşdı. Qeyd edək ki, Laçında ilk dəfə keçirilən zəfər yürüşünü 315 ailə, 1200 Laçınlı öz vətənində izlədi. Həmişə belə bayramları keçirdəyiz. Vətənimizdə olan bütün əskərlərimizi, zabitlərimizi, komandirlərimizi hamısını təbrik edirəm. Əziyyətləri boş olmadı. Eyni zamanda öz yoldaşımın da ruhu şad olsun ki, vətən torpağı uğrunda getdisə də bugünkündə onun da ruhu şaddı. Bütün şəhidlər kimi onun da ruhu şaddı. Uzun zaman həsrətlə gözlədiyimiz və ümidimizi heç vaxt itirmədiyimiz gündür bugün, zəfər günü və nəhayət ki, biz zəfər çaldıq, qələbə çaldıq və Azərbaycanımızın bütün torpaqlarını özümüzə qaytardıq. Prezidentimiz sübut etdi ki, qələbə qazanmaq tankla, topla deyil, ağılına, şüurla, düşüncə iləndir. Biz 30 ildə itirdiyimizi 44 gündə tapdıq. Laçının azad küçələrində gəzdirilən şanlı Azərbaycan bayrağını öz əlləri ilə tikən Laçın sakini Leyla Məmmədovanın yaşadığı qürur hissinin isə həddi hüdudu yoxdur. Müharibə başlayan günü mən oturdum, bayraqlarımıza tikdim. Əhd elədim ki, ay Allah, o gün olsun ki, bu bayrağı Laçınımızda dalğalandıraq. İndi həmən gündür. Yürüş vaxtı əskərlərimizin gətirdiyi o bayrağı mən tikmişəm. Əskərlərimiz o bayrağı dalğalandırarkən o qədər qürur hissi keçirdim ki. Zəfər günü münasibəti ilə dünya azərbaycanlılarını təbrik edən dövlət başçısının Laçın rayonundakı xüsusi nümayəndəsi Məsim Məmmədov bildirdi ki, insanların yaşadığı yerdə hər zaman inkişaf var. Laçınlılar öz doğma torpaqlarına qayıtdıqca Laçın dəyişir, dirçəlir, inkişaf edir. Laçın tamamilə dəyişir, öz rəngini dəyişir. Laçın öz abu havasını dəyişir. Bugünkü günə çox şükür olsun, böyük bir əziyyətlə, böyük bir əzimlə, çalışa-çalışa, vuruşa-vuruşa gəlib biz bu günə çıxmışıq. Bizim rəşadətli ordumuzun qələbəsi, Ali Baş Komandanın rəhbərliyi altında əldə edilən hər bir qələbə hərbidən mülkiyə keçən şəhərlərin yaradılması ilə, yerindən qurulması ilə müşahidə olunan bir qələbədir. Bu qələbə bizim ümumiyyətlə ölkəmizin həm siyasi, həm iqtisadi möhkəmlənməsinin inkişafına təkan verəcək bir qələbədir. Seyrangahda tədbirin bədii və əyləncəli hissəsi baş tutdu. Çıxış edənlər şəhidlərin ruhunu ehtiramla anıb, qələbəmizin möhtəşəmliyindən danışdılar. Tədbirin əyləncəli hissəsində məşhur müğənnilərin, aktyorların iştirakı ilə keçirilən konsert proqramı təşkil olundu. Konsertlə yanaşı, sakinlərin xoş vaxt keçirməsi üçün tədbirdə müxtəlif oyun personajları iştirak etdi. Uduşlu viktorinalar keçirildi. Döyüş meydanında düşmənə dəmir yumruqla qalib gələn azərbaycanlılar doğma Laçında qol güləşinə çıxıb əyləndilər. Qeyd edək ki, tədbir seyrangahda ziyafətlə yekunlaşacaq. Bütöv Azərbaycana elə toy bayram yaraşır. Əziz Laçın, səmalarında dalğalanan üç rəngli bayraq və zəfər sənə çox yaraşır.